Eko Konsept mağazası birbirinden keyfiyyətli ve farklı dizayna malik məhsulları ile Sumqayıtda yeni filialını açıb. Mağazada Çin, Hindistan, Türkiye, İran ve Azerbaycan istehsalı olan keromagranit, laminat, moydadır, duş kabinler mövcuddur. Mağazamızda Türkiye'nin, Hindistan'ın, Çin'in, İran'ın ve Azerbaycan'ın keramikanetleri mövcuddur. Açılışa özel 40% kadar xüsusi indirimlerimiz mövcuddur. Herkesin yolunu gözləyirik. Ünvanımız Sumqayıt şəhəri, Bulvar küçəsi, Mirvari City'nin birinci mərtəbəsi. İkinci mağazamızda isə Bakı şəhəri, Ağşəhər, Mərkəzi Bulvar küçəsi 2-də yerləşir. Açılışa özel olarak 40% kadar indirimler var. Şəhər daxili çatdırmalar ödənişsizdir. Ünvan Sumqayıt şəhəri Bulvar küçəsi 39C Muğam mərkəzi ilə üzbəüz. Əlaqə nömrəsi 099 373 0909. Şəmistan Fikrətli, Elbrus İsmayılov, Elvin Qudrətov bu gün informasiya proqramı üçün.